Axşamınız xeyir, dəyərli Baku Press izləyiciləri, hamınızı salamlayıram. Bugünkü mövzum məhz banklarda olan əhalinin borcları ilə bağlıdır. Bilirsiniz ki, Azərbaycanda kifayət qədər əhali bank sistemindən narazıdır və bank borclarından, banklarda olan fırıldaqlardan əhali bezara gəlib. Və ölkəmizdə hər gün sosial mediada, televiziyalarda və eşidirik ki, intiharların çoxsu, ailələrin dağılmasının çoxsu məhz bank borcları ilə bağlıdır. Amma bundan çıxış yolunu necə edək ki, çıxış yolu tapaq? Bu haqda danışacağım, bugünkü söhbətimiz bu haqda olacaq. Bilirsiniz ki, əslində bank borcları və kreditlərin silinməsi tək dövlətin deyil, bu ayrı-ayrı bankların özlərinin öhdəliyinə düşür. Sadəcə biz elə etməliyik ki, bax bu dəqiqə məni dinləyən tamaşaçılar, izləyicilər, bu videonu bəyənin, fikirlərinizi bildirin. Bizim Baku Press Milli İnformasiya Agentliyinin Facebook səhifəsi də var. Orada öz fikirlərinizi bildirin. Instagram səhifəmiz də var. Orada da izləyə bilərsiniz, fikirlərinizi bildirərsiniz. Burada da fikirlərinizi bildirə bilərsiniz. Deməli, bank borcları Azərbaycanda hansı problemə gətirib çıxarıb? Birinci növbədə bizim fikrimiz odur ki, bu məsələ müzakirəyə çıxarılsın və əhali toplum şəkildə imza toplansın ki, dövlət başçısına təqdim olunsun bu imza toplanmış imzalar və dövlət başçısı əhalinin sosial durumu aşağı olan əhalini nəzərə alıb bu bank borclarının silinməsinə göstəriş versin. Əslində, inkişaf etmiş bütün dünyada belə bir sistem var ki, banklar özləri sosial təminatı aşağı olan ailələrdə borcların silinməsinə vaxtaşırı qərar verirlər. Məsəl üçün, hansısa bir ailə bank borcu var və ailə başçısını itirir. Ailə başçısını itirən adam yaxud qəzaya düşür, əmək qabiliyyətini itirir, yaxud işini itirir və bu adam artıq bank borcunu ödəyə bilmir. Banklar isə gah hədə qorxu gəlir, gah evlərə müxtəlif zənglər gəlir, bu adamları çox incidirlər. Və bu adamlar nəzərə alınsın, sosial təminatı, sosial vəziyyətdə aşağı olan adamlar nəzərə alınsın, bunların bank borcları silinsin. Bundan ötürü yenə də deyirəm, biz hər birimiz bir olmalıyıq və imza toplamalıyıq ki, bu müzakirəyə çıxarılsın. Yəni, təklifdə bunu biz təklif irəli sürsək, heç kəs bizim təklifimizə baxmayacaq və buna göstəriş verəndə olmayacaq. Mən demirəm ki, bütün hamının bank borcları bağışlansın. Çünki bu bir mənalı olaraq düzgün olmaz. Bu məsuliyyətdən yayınmaq deməkdir. Adam var öz keyfi üçün. Bankdan borc götürür və bu borcu qaytarmır. Bu borcların qaytarılması bu demək deyil ki, bu borc qaytarmasın, kefin eləsin və arxayınlaşsın ki, sabahda mən arxayın gedib bankdan borc götürəcəm, qaytarmayacaq. Xeyr, bu belə deyil. Yenə də deyirəm, sosial təminatı aşağı olan adamlar, ailə başçısını itirmiş adamlar və əmək qabiliyyəti itirmiş adamların bank borclarının bağışlanması mütləqdir və vacibdir. Digər tərəfdən isə, dolların qalxması ilə bağlı əhalinin banklarla olan narazılığı. Bizim banklarda fırıldaqçılıqlara çox rast gəlinir. Məsəl üçün, bir adam gedir, müqavilə bağlayır və müqavilədə bank vətəndaşı, bankın işçisi vətəndaşa izah etmədən, ona özləri bilir ki, konvertasiya eləyir, manatla pulu veriblər, amma özlərində qeyd eləyiblər ki, güya vətəndaş dollarla götürüb. Nəticədə nə olur? Vətəndaş bilir ki, mənim borcum bitib, bir də ayılır ki, ay dadı bir dad, buna zəng eləyirlər ki, sənin elə götürdüyün qədər də bank borcun var. Burada artıq vətəndaşda çox narazılıq yaranır. Bir neçə bankların bağlanması, banklarda olan yeyintilər, dövləti aldatması, əhaliyə gələn fırıldaqlar nəzərə alındı, beynəlxalq bankın bağlanması, beynəlxalq bankın prezidentinin həbs olunması, dəmir bankın bağlanması, bir çox bankların bağlanması buna misal göstərə bilərik. Çünki əhali banklar tərəfindən çox aldadıldı. Mən sizdən artıq dərəcədə xahiş eləyirəm. Hər biriniz bu narazılıqlarınızı imzalı şəkildə, yenə də deyirəm, bu bizim videonun kommentlərinə də yaza bilərsiniz. Baku Press-in Facebook səhifəsinə də yaza bilərsiniz. Instagram səhifəsinə də yazın. İmzalı şəkildə bunu biz toplayaq və bizim səsimizi eşitsinlər. Dövlət başçısı, sosial təminatı aşağı olan adamları nəzərə alıb bu bankların banklarda olan borcların silinməsinə göstəriş versin.
Məsəl üçün ölkəmizdə özünü yandıran intihar